Uşaqların əyləncəsi, böyüklərin istirahəti üçün hər şey nəzərdə tutulubdur burada. Şükür, hər şey düzəldiblər. Deməli, mənzilimiz yerləşir 9 mərtəbənin 9-cu mərtəbəsində. Yəni, indi göstərəcəm, baxarsınız, görəsiniz ki, 3 otaqdan 1 qram fərqlənmir. Yəni, otaqlar 2 dənə yataq otağı, zalı yerindədir, kuxnası görəsiniz, hər bir şey göstərəcəm inşallah. Qiymət də münasibdir. Qiymət şərhlərdə deyəcəm inşallah. Çox münasib. Mənzilimiz 2 otaqdır, 3 otağa düzəlib. İdeal düzəlmədir. Yəni 3 otaqdan heç fərqlənmir.